Salam herkese. Bugün sizler için Respublika Fen Olimpiadalarının 10-cu siniflər üçün təşkil etdiyi İran şəhər suallarının izahlarını verəcəyik. Sadəcə bəzi məsələlərə aydınlıq gətirmək istəyirik. İlk öncə qeyd edək ki, bu rayon şəhər mərhələsidir və bu tur nisbətən məktəb proqramı əsasında olur və çox da çətin problemləri olmur. Siz bu turları yarımfinal və final turları ilə qarışdırmayın. Yarımfinal və final turlarında əsl olimpiad problemləri olur və onlar nisbətən daha mürəkkəb olur və sırf olimpiada proqramı əsasında hazırlanmış problemlər olur. Vaxt itirmədən keçək sualların izahına. Oxşar problemləri digər siniflər üçün də izah etmişik. Elə birinci sualda digər kök altdakı ifadə bunun fərqinin kvadratıdır. 3 plus 2 kök 2 vurulsun 3 minus 2 kök 2. Bu da eləyəcəkdir, əlbəttə ki 1. A variantı. İkinci sualda isə satıcı mağazadakı qələmlərdən 10 dənəsini 20% gəlirlə, qalanlarını isə 40% gəlirlə sataraq ümumi 32% gəlir əldə edir. Yəni 10 dənəsini 10 vur 20 böl 100, digəri isə qalanlar x minus 10 vur 40 böl 100, toplamda isə 32% gəlir əldə edir. Buradan x-i siz 25 tapacaqsınız. Üçüncü sualda isə birinci ifadədən modulca y plus 2 çıxır, digər ifadədən isə bu olduğu kimi qalır. Bilirsin, modul ifadə daima sıfırdan böyük bərabərdir. Bunlar sıfır olduğu hal isə hər birinin ayrı-ayrıqda sıfıra bərabər olduğu haldır. Buradan da x-i tapacağıq, mənfi 3. Dolayı yolla cəmidə mənfi 5 olacaqdır B variantı. Dördüncü sualda isə son rəqəmi soruşulur. 758-in son rəqəminə baxacağıq. 57-nin dövrü 4-dür. 4 köşkdən bir təkrarlanır. Son rəqəm 58-i 4-ə böldükdə qalığımız 2 olacaqdır. 7 üstü 2-də 9 ilə bitəcək. Y variantı doğru cavabdır. 5-ci sual sadə fundamental funksiya sualıdır. 3fx buradan bərabər olacaq. 3fx minus 1 plus 2 olacaq. Sol tərəfə keçirib 3-ə bölsək fx minus 1 bərabərdir 2 böl 3. Buradan qiymətlər versək f1 çıx f0 bərabər olacaq 2 böl 3. X-ə 2 versək f2 çıx f1 bərabərdir 3-də 2. Bu şəkildə davam eləsək x-i 8 versək f8 çıx f7 bərabər olacaq 3-də 2. Tərəf-tərəfə topladığımız təqdirdə f8 çıxılsın f0 bərabərdir 8 vur 3-də 2. Buradan da f8-i tapsa 22 böl 3 eləyəcək. f0 da 2-dir. 6-cı sualda qüvvətin 1 olması üçün, ümumiyyətlə bu ifadənin 1 olması üçün bir neçə əsas məqam var. Gəlin baxaq. Birincisi ondan ibarətdir ki, ədəd üstü 0 olmalıdır. Təbii ki, bu 1-ə bərabərdir. Ədədin özü fərqlidir 0-dan. İkincisi, 1 üstü istənilən ədəd, bu da 1-dir. Üçüncüsü isə mənfi 1 üstü cüt ədəd, bu da 1-dir. Hər bir halı nəzərdən keçirək. Ədəd üstü 0 olduğu üçün x-in kvadratı minus 1 0 olmalıdır. X plus minus 1-dir. Lakin x fərqlidir 1-dən, çünki məxrəc 0 ola bilməz. X-in burada mənfi 1 qiymətidir. İkincisində 1 üstü istənilən ədəd 5 böl x minus 1 1-ə bərabər olmalıdır. Buradan x-i 6 tapacağıq. Üçüncüsü isə mənfi 1 üstü cüt ədəd 5 böl x minus 1 mənfi 1 olmalıdır. X buradan mənfi 4-dür. Mənfi 4-ü yuxarıda qüvvətdə yazsaq, ora cüt olmalı idi, lakin ödəmir. Dolayısıyla cəmi 5-dir D variantı. 7-ci sualda kök altı ifadələr 0-dan böyük bərabərdir. Hər biri 0-dan böyük bərabərdir. Bunun da yeganə qiyməti 0 olduğu hal var. X-in 1.2 qiymətində nəzərə alsaq 11 böl 11 eləyəcək və 1 eləyəcək C variantı. 8-ci sualda bilirik ki, 5 faktorialdan sonra gələn istənilən faktorial sonu 0-la bitir. Yerdə qalır. Son rəqəmlərə uyğun olaraq 2 faktorial 4, 4 faktorial da eləyir 24. Bunları toplasaq son rəqəmi 6 eləyəcək. Digəri də isə 5 faktorialdan sonra gələnlər yenə 0-la bitəcək. Qalacaq 1 faktorial plus 3 faktorial, bu da 7 ilə bitir. 6 ilə bitən ədəddən
Sonu 7 ilə bitən bir ədəd çıxsaq, sonu 9 ilə bitən bir ədəd alacağıq. D variantı. 9-cu sual nisbətən maraqlı sualdır və burada bəzi məqamlara aydınlıq gətirək. Birinci boru 8 saata doldurur, digər boru isə 6 saata boşaldır. Hovuz boş olduqda hovuzu dolduran boru açılır, 4 saata su axıdır. Və 4 saata bildiyiniz kimi digər boru işləmədiyi üçün 4 saata bu hovuzun 2də 1 hissəsini dolduracaq. Çünki 8 saata tamını doldurursa 4 saata 2də 1-ini dolduracaq. İndi digər boru da hal-hazırda açıldı və hal-hazırda biri doldurur, digər isə boşaldır. Biraz məntiqli şəkildə düşünsək, bu hovuz onsuz da dolmayacaq. Yəni tam dolmayacaq da, çünki 8 saata doldurur, digər isə 6 saata boşaldır. Yəni belə deyək, o zaman hovuzun tam boşalması üçün sərf olunan zaman bunun mənfisini nəzərə alaraq mənfi 24-də 1 eləyəcək. Yəni burada 3 eləyəcək, mənfi 24-də 1 o deməkdir ki, 24 saata tam boşalır. Hər ikisi birlikdə işləsə, 2də 1-ni neçə saata boşaldar? Daha doğrusu yerdə qalan, yəni bu dolu hissəni neçə saata boşaldar? O da əlbəttə ki, yəni 12 saat olacaqdır D variantı. Buna belə bir aydınlıq getirmək olar. 10-cu sualda isə əlbəttə ki, nə edəcək? Burada qeyd olunur ki, bunun natural bölənlərinin sayı 40 dənədir. Hər birini sadə vurğulara ayırıb yaza bilərik. Əlbəttə ki, 2 üstü x vur 3 üstü x vur 2 vur 5. Buradan 2 üstü x plus 1 vur 3 üstü x vur 5 üstü 1. Natural bölən sayı x plus 2 vurulsun. X plus 2 vurulsun x plus 1 vur 2 bərabərdir 40. Buradan 20 x'i tapacağıq 3. X 3 olandan sonra 15 üstü x'in natural burada sadə bir sualdır. 3 üstü 3, 5 üstü 3. Bu da eləyəcək 16 A variantı. 11-ci sualda qeyd olunur ki, tənliyin həqiqi kökü neçə fərqli həqiqi kökü vardır. Bu ifadəni vurğulara ayırmağa çalışacağıq. Buradan biraz düşünərək vurğulara ayırmaq mümkündür. Misal üçün bir neçə gediş eləyərək 6x kubunu biz əgər mənfi 4x kubu, mənfi 2x kubu kimi ayırsaq, daha sonra isə x üstü 4'dür, 2x kubudur, x kvadratıdır, onları ayrı götürsək, digərlərini də bu şəkildə yazsaq, vurğulara ayırmaq mümkün olar. X üstü 4 çıxılsın, biz bunu yazacağıq. 4x kubu çıx 2x kubu və burada da daha sonra nə edəcəyik? Öncəliklə bu ifadələr bir də yazaq. 6x kvadratı plus 6x plus 1 bərabərdir 0. Daha sonra nə edə bilərik? İndi burada bir tək yenidən bu ifadələrə oxşar ifadələr yazmağımız üçün gərək x kvadratı olsun. Dolayı yolla biz bunu bu şəkildə yaza bilərik. X üstü 4 çıx 2x kubu çıx x kvadratı daha sonra isə yerdə qalır 4x kubu. 4x kubunda da gərək burada 2x olması üçün nə edəcəyik? 4x kubu plus 8x kvadratı yazmalıyıq. İndi bu 6x də yəni burada x kvadratı çıxartanda 1 olması üçün nə edə bilərik? Burada plus 4x yaza bilərik. Daha sonra qalır orada x'in kvadratı. Daha sonra qalır burada 4x plus 2x olmalıdır. 6x alınsın və plus 1 bərabərdir 0. Buradan x'in kvadratı çıxartalım. X'in kvadratı minus 2x minus 1 minus daha sonra buradan 4x'i çıxarsaq x kvadratı çıx 2x minus 1. Buradan da mənfi çıxartan x'in kvadratı minus 2x minus 1 bərabərdir 0. Daha sonra x'in kvadratı çıx 2x minus 1. X'in kvadratı çıx 4x çıx 1 bərabərdir 0. Diskriminantları görürük ki 0-dan böyükdür hər birinin. Ona görə hər ikisindən 2 dənə fərqli həqiqi kök çıxacaq. Toplamda isə 4 dənə fərqli həqiqi kökü olacaqdır.
Y variantı doğru cavab olacaqdır. Başqa üsulla etmək mümkün olacaqdırmı? Əlbəttə ki, başqa üsulla da mümkün ola bilər. Misal üçün, burada verilmiş ifadələrdə hər hansı bir kökün digərindən, misal üçün, qoşmasından istifadə edib yazmaq olardı. Misal üçün, burada köklər hasili 1'dir. O zaman görsənir ki, bunlar arasında fərq, misal üçün, qoşma kimi düşünsəniz, fərq 1 olmalıdır. Bu şəkildə də düşünmək olardı. 12-ci sualda A-nın yerinə kök 3b yazacaqsınız ifadədə. Daha sonra kvadrata yüksəlsəniz sual bitəcək. A-nın yerinə kök 3b çıx b minus kök 3b plus b bölünsün. Kök 3 çıx kök 2 alınacaq. Buradan x eləyəcək. Biz burada b-ni çıxarsaq mötərizə xaricinə vermiş ifadəni kvadrata yüksəlsək. Buradan da b-ni çıxarsaq kök 3 plus 1 bölünsün kök 3 minus kök 2. Bu ifadə olacaqdır x. Daha sonra x'in kvadratı olacaqdır. X'in kvadratı burada kök b-ni çıxartmışıq. X'in kvadratı olacaq. Yəni buradan 2 kök altında kök 3 minus kök 2 bölünsün kök 3 minus kök 2 alınacaq. Bunlar gedəcək. Bir də b var. 2b olacaqdır. B variantı. 13-cü sualda isə əlbəttə ki, biz burada əvəz etmə ilə də edə bilərik və x-in yerinə y-ni ifadə edib yaza bilərik. Misal üçün, aşağıdakı tənlikdən 2x minus 2y eləyəcək. Buradan alacaq ki, 3y bərabərdir x olacaq. X-in yerinə 3y yazsaq, biz bu tənlikdən verilmiş ədədləri tapa bilərik. Misal üçün, buradan x-in yerinə 3y yazsaq, yuxarıdakı tənlikdə yazsaq, birinci x-i tapacaq 16 böl 5, y mənfi 4 böl 5. Yuxarıdakı tənlikdə yazıb adi bir sualdır. Digərində isə uyğun olaraq mənfi 16 böl 5, digər isə 4 böl 5 olacaqdır. Və deyir ki, neçə dənə həqiqi kökü vardır, cütü vardır. Əlbəttə ki, 2 dənə olacaqdır. 14-cü sualda da əlbəttə ki, biz bunu 2-nin qüvvətinə gətirib yazacağıq. Sadə bir məqamdır. 2 üstü 16, 2 üstü 18 plus 2 üstü 16 plus 2 üstü burada neçə olacaqdır? 16, 2 üstü 18 bərabərdir 2 üstü b vur a. Buradan da 3 vurulsun 2 üstü 16 plus 2 vur 2 üstü 18, yəni 2 üstü 19 bərabərdir a vur 2 üstü b. Buradan da 2 üstü 16 vurulsun 11 bərabərdir. 11 bərabərdir 2 üstü b vur a. Buradan sonra bir neçə qiymətlər ala bilər. Misal üçün, birinci olaraq 16, 11 BA olaraq digər tərəfdən ola bilər. Bunu 15 götürək, digəri 22 olsun. Digəri ola bilər 14 olsun, 44 olsun. Digəri ola bilər 13 olsun, 88 olsun və bu halda cəm 101 eləyəcək B variantı. 15-ci sualda biz ABC üçbucağında AD mediandır. ABC üçbucağını çəksək, A, BC üçbucağında AD mediandır. Bura mediandır. AB kök 18'dir. Bura kök 18'dir. Bura isə AC kök 27'dir. BAD 60 dərəcədir. BAD 60 dərəcədir. Bizdən DAC buranı soruşur. Əlbəttə ki, bu mediandır. Buradan orta xətt çəkib sinuslar teoremini tətbiq edə bilərik. Orta xətt çəksək, bura olacaq 3 kök 2 böl 2, yəni bu 3 kök 2 eləyir. Bura eləyəcəksə, təbii ki, orta xətt olduğu üçün 3 kök 3 böl 3 kök 3 bölünsün 2 olacaq. Burada 60 dərəcə olacaq, çarpaz bucaqlar, çünki paraleldir. Sinuslar teoremini tətbiq eləsək, sinus 60 dərəcə bərabərdir 3 kök 2 böl 2 böl sinus x dərəcə. Buradan x-i 45 dərəcə tapacaq. 16-cı sualda isə
16-cı sualda 3 bucaq çəkəcəyik. Bu şəkildə çevrə çəkilib A, B, bura T'dir, bura K'dır, bura D'dir və bura Y'dir, bura isə C'dir. AD 1'dir, DY 5'dir və CY 3'dür. Görsənir ki, bunlar bir-birinə bərabərdir. Toxunalar çevrəcən xaricindəki nöqtədən çəkilmiş toxunanlar bərabərdir. Bura bir x, bura bir y desək, x'in kvadratı bərabərdir 1 vurulsun. Bütöv isə olacaqdır nə? 8, 6 olacaq. Yəni 1 vurulsun, buradan bura 2 isə 6 olacaq. Bu da eləyəcəkdir kök 6, x olacaq kök 6. Digər tərəfdən isə y-in kvadratı, yəni kəsənin, yəni bu teoremi tətbiq edir də çevrə, toxunan və kəsən münasibəti. X, m, n. X-in kvadratı bərabərdir n vur n plus n. Bu düsturu tətbiq edirik. Burada 3 vurulsun, 3 plus 5 olacaqdır 8. Buradan da y alacaq. Kök 24, yəni 2 kök 6. Bunların fərqi soruşulur bizdən. Təbii ki, bunlar t tərəfləri olsa, bunlar islah gedəcək, qalacaq kök 6. Y variantı doğru cavabdır. 17-ci sualda isə biz təbii ki, vermiş tuzağı çəkək. A, B, Y. Təbii ki, oxşarlıqla da yazmaq olar bu sualı. Amma ən sadə üsulla biz bunu qeyd edə bilərik. Elə məhz oxşarlıq da bu hissədə elə oxşarlıqdan çıxan bir məqamdır. Görürsünüz, alfa alfa eyni qövsə söykənəndir. O zaman bunları birləşdirəndə bunun xaricinə çevrə çəkmək olar. Çünki bunlar eyni qövsə söykənən daxili bucaqlardır. Buradan 4 vur 4 plus 3 ifadəsi 2 vurulsun 2 plus x-ə bərabərdir. X də 12'dir, Y variantı. 18-ci sualda isə olacaqdır nə? Burada qoşmasına vursaq 1 minus kök 2 bölünsün. Qoşmada 1 minus 2 olacaq mənfi 1. Digər tərəf kök 2 çıx kök 3 bölünsün 2 minus 3. Bu şəkildə kök 2024 çıxılsın kök 2025 böl 2024 çıx 2025. Bu da olacaq kök 2, bunlar hamısı islah gedəcək. Qalacaq 1 minus 2025 bölünsün mənfi 1. Burada olacaq 2025 çıxılsın 1. Yəni 45 çıx 1 44 cavablardan heç biri. 19-cu sualda isə biz nə edə bilərik? Ortaq məxrəci getirsək sinus 15 dərəcə, kosinus 15 dərəcə olacaq kosinus 3 dərəcə, kosinus 15 dərəcə çıxılsın sinus 3 dərəcə, sinus 15 dərəcə. Yuxarıdakı ifadə kosinus 3 plus 15'in açılışıdır. 18 dərəcə. Hər tərəfini 2'yə vursaq 2 sinus 15 kosinus 15 olacaqdır sinus 30. Yuxarıdakı ifadəni kosinus 2 alfa bərabərdir 1 çıx 2 sinus kvadratı alfa düsturundan istifadə eləsək 1 minus 2 a kvadratı olacaqdır. Bu isə 2'də 1'dir. Dolayısıyla olacaq 4 çıx 8 a kvadrat olacaqdır. Yəni doğru cavab Y variantı olacaqdır. 2 bu şəkildə olacaqdır. Daha sonra 20-ci suala baxaq. 20-ci sualda biz tangeslərin bərabərliyindən istifadə edərək bu sualı yaza bilərik. Belə ki, bu sualda bu ekranda biraz gecikmə var. A, B, C. Buradan AD'dir. Bu 90 dərəcədir. Bura 2 alfadır. Bura alfada 8'də 6'dır. X'i soruşur bizdən. Gəlin bir hündürlük çəkək. Bu hündürlüğün uzunluğunu rahatlıqla tapa bilərik. H bərabərdir AB bölü C düsturundan 4.8 çıxacaq. Pifagordan bura bir T nöqtəsi desək, TS'nin uzunluğu olacaq 6'ın kvadratı 4.8'in kvadratı.
TS'nin uzunluğunu 18/5 alacağıq. Ve buradan da TS beraberdir 18/5. Daha sonra ise bura 3 alfadır. Tangens 3 alfa beraberdir 4.8 bölünsün dt. Həmçinin tangens 3 alfa, tangens 2 alfa plus tangens alfa bölünsün 1 çıx tangens 2 alfa, tangens alfa. Yəni 2 alfa plus alfa kimi yazıram. Daha sonra tangens 2 alfa bəllidir. Bu ABC üçbucağından 6'nın 8'e nisbətidir. Yəni 3/4'dür. Biz tangens alfanı da tapa bilərik. Tangens 2 alfa bərabərdir 2 tangens alfa. 1 çıxılsın tangens kvadratı alfadan. Biz buradan tangens alfanı da tapa bilərik. Tangens alfanı tapsaq bu tənlikdə tangens alfa bərabər olacaqdır. Nəyə bərabər olacaqdır? 3/1'ə. Daha sonra yerine yazıb tangens 3 alfanı biz tapacağıq. Yəni biz fikir verin, tangens 3 alfa nəyə bərabərdir? Həmçinin yəni bu ifadə bərabərdir. Bu 3/1, yəni 3/1 plus 4/3, 1 çıx 3/1 vur 4/3. Buradan DT'nin uzunluğunu tapacağıq. Neçə? İndi biz hesablamışıq. 216 bölünsün 65 tapacağıq. Bizə DT üzərinə TS lazımdır. 216/65 üzərinə 18/5. Bu da eləyəcəkdir 90 bölünsün 13. Doğru cavab A variantı. Yarın final hazırlığımıza qoşulmaq üçün 050 854 77 18 nömrəsinə yaza bilərsiniz.